Salam olsun izləyən hər kəsə. Gəlin sırada qalan məsələmizin şərti ilə tanış olaq. 80 kilometrlik yolun 4-də 1-i asfaltlandı. Deməli, bir yolumuz var. Bu yol 80 kilometrdir, 4-də 1-i asfaltlanıb. 1, 2, 3, 4. Deməli, bu hissəsi asfaltlanıbdır, yəni 20 kilometr. İndi deyir ki, İkinci gün daha 7 kilometr asfaltlandı. Haradasa bir hissəsi asfaltlandı. Üçüncü gün yolun yarısına kimi asfaltlanmış olarsa, artıq üçüncü gün bu hissə asfaltlandı. Və bu da 40 kilometrdir. Onda üçüncü gün neçə kilometr yol asfaltlanmış oldu? Üçüncü gün ümumilikdə 40 kilometr olub, amma üçüncü günün payına düşən bu hissədir. Onda o yol nə qədər imiş? Əvvəlcə 20 asfaltlanmışdı, 20-ni çıxırıq bundan. İkinci gündə 7 asfaltlanmışdı, 7-ni də çıxırıq bundan. Burada qalır 13 kilometr. Deməli, cavab olur, deməli. Deməli, 52-ci tapşırığımız isə tənlik şəklindədir. Görürük ki, 12 üstə gələk, 210 bölünsün mötərizənin 2, bərabərdir 27. Bu mötərizə 2 qat mötərizədir və tam bir hədd kimi baxaq buna. Onda biz birinci toplanan, buna deyəcəyik ikinci toplanan, buna deyəcəyik cəm. Onda bu 210-da daxil olmaqla bunu tapmaq üçün 27-dən 12-sini çıxarıq. Ona da qalar 15. Deməli, biz bunu belə yaza bilərik. 210 bölünsün 48 minus 1010 bölünsün x plus 1 böl 3. Bərabərdir 27-dən çıxırıq 12-sini 15-ə. Və indi birdən isə bu bölən, bu da qismət. Deməli, tam bu mötərizənin içini tapmaq üçün onda biz bu mötərizələri ata bilərik. 48 minus 1010 böl x plus 1 böl 3-ü tapmaq üçün 210-u 15-ə bölməliyik. Orada da düşür 14. İndi yenə bu oldu azalan, bu çıxılan, bu da fərq. İndi mötərizənin içini tapmaq üçün, yəni bu 3-lə bir yerdə 1010 bölək 2 plus 1, yəni mötərizənin içi olunur, yəni dəyişən olan ifadəni bölək 3 bərabərdir. 48-dən 14-ü çıxırıq. Deməli, neçə qalır? 8-dən 4, 4. 4-dən də 1, 3, 34. İndi artıq bu oldu bölünən, bu oldu bölən, bu da oldu qismət. Onda 1010 bölək 2 plus 1 bərabərdir, 34 vuraq 3. Bu da eləyir 102. Buradan alırıq 1010 bölək 2 bərabərdir, 102-dən 1-in çıxırıq 101. Deməli, ikisi də bərabərdir. 1010-u bölürük 101-ə. Buradan alırıq ki, x bərabərdir 10. Deməli, tənliyimizin kökü 10-a bərabərdir. Cavab olur, D variantı. Burada isə deyir ki, eni 10 metr, uzunluğu 6 kilometr olan bir küçəni asfaltladılar. Deməli, eni 10 metrdir. Uzunluğu isə 6 kilometr, yəni 6000 metrdir. Bir küçəni asfaltladılar, hər 200 kvadrat sahəyə 1 ton asfalt işlənirsə, cəmi neçə sentner asfalt işləndi? Deməli, sahəni tapmaq lazımdır. 10 metri vururuq 6000-ə eləyir 60000 metr kvadrat. Burada da metr olur. İndi bizə deyir ki, hər 200 kvadrata görək 60000 içində neçədən 200 var? Bunun üçün 60000-i böləcəyik 200-ə. Düşür 300. Deməli, hər 200 kvadrata 1 ton işlənirsə, 300 kvadrata da 300 ton işlənir. Amma bizdən sentinerlə soruşur. 1 tonumuz da 10 sentinerdir. Onda bunu vursaq 10-a alınacaq 3000 sentiner. Deməli, cavabımız olacaq B variantı. Burada isə belə bir məntiq var. 12, 21, 2. Yəni, 1 vurulsun 2, bərabərdir 2 vurulsun 1-ə.
1 vurulsun 2, bərabər oldu 2-yə. 2 vurulsun 1, bərabər oldu 2-yə. Yəni 2, 2. 6-da 3-ə vuranda 18, bura 18 yazıbdı. 2-də 4-ə vuranda 8. Bu hesabla 7-ni 3-ə vuracaq, eləyəcək neçə 21. Eləcə də 3-ü vuracaq 7-yə, neçə eləyəcək 21. Deməli, cavabımız olacaq A variantı. Burada isə deyir ki, Əhmədin bir ördəyi, iki toyuğu, bir xoruzu, üç göyərçini var. Bu quşlardan neçəsi uçmağı bacardığını deyə bilər. Heç birisi deyə bilməz, çünki quşlar danışa bilmirlər. Cavab olur D variantı. Burada isə deyir ki, leksik şəkilçi bir də kök sxeminə uyğun gəlməyən sözləri tapın. Gəlməyən. Bax, na təmiz. Na ön şəkilçidir, özü leksik şəkilçidir. Ba, yupa keçirik bura. Üsyankar. Üsyan sözün köküdür, kar leksik şəkilçidir. Huşsuz, huş sözün köküdür, suz leksik şəkilçidir. Deməli, cavab olur B variantı. Burada isə ba ön şəkilçidir, na ön şəkilçidir. Cavab deməli olur B variantı. Burada isə deyək ki, hansı məntiqi pozur? Belə baxanda hamısı söz birləşməsidir. Büllur, qab, sərin su, gözəl qız, ağdaş. Amma tərəflərinə baxsaq görərik ki, deməli bu ikinci tərəfi isimdir hamısında. Amma birinci tərəfi burada bu gözəl, sərin, ağ sözləri sifətdir. Büllur isə isimdir. Bu isim-isim birləşməsidir. Deməli cavab olur A variantı. Burada isə deyir ki, gözdə öz nəfsini, öz izzətini, tapdaq etməsinlər heysiyyətini. Nümunədə işlənmiş nəfs sözünün izahı hansı bəddə düzgün verilmişdir? Zərif, incə, yox, o nəfis olardı. Uğursuz, tərs gətirən, yox. Başlanğız, yaranış, yox. Tamah, istək, bəli. Nəfs. Nəfs burada tamah, istək kimi bu mənada işlənmişdir. Burada isə deyir ki, hansı fikir səhvdir? Dilimizdə eyni cinsli qoşa samitlər sözün hər yerində işlənir. Xeyr, eyni cinsli qoşa samitlər sözün ortasında da işlənir, axırında da işlənir. Amma əvvəlində işlənə bilmir. Məsəl üçün, götürək Məmməd sözün. Məmməd sözündə qoşa M ortada işlənib. Xət sözündə qoşa T axırda işlənib. Amma əvvəldə işlənən yoxdur. Cavab olur A variantı. Burada isə deyək ki, yubanmaq sözünün tələffüzünü doğru qeyd olunduğu, tələffüzünün doğru qeyd olunduğu variantı seçin. Yubanmaq. Yubanmaq. Bu N-M-ya keçir, bu da X-ya keçir. Baxa görə yarıda uyğun gəlir, yubanmaq. C variantında uyğun gəlir. Burada isə deyək ki, verilmiş hansı sözləri birləşdirməklə mürəkkəb söz yaratmaq olmaz. İt burnu, dəvə dabanı, sarı köynək, uşağın oyuncağı. Bu söz birləşməsi yaradır. Cavab olur D variantı. Burada isə deyir ki, gələcəkdir sözündə vurğu neçənci hecaya düşür? Gələcəkdir. Cəkin üstə düşür. Deməli, olur C variantı. Ahək qanunu pozulmuş əsl Azərbaycan sözünü göstərin. Bu, işarta sözüdür. Səhv yazılmış sözü seçin. Deməli, səhv yazılmış sözə baxsaq, əgər isti su düz yazılıb. Ansambl səhvdir. Al əlvan, qara toyuq düzdür. Buradakı ansambl sözü ansambl. Burada M olmalıdır. Burada isə deyir ki, T ilə yazılıb D kimi tələffüz olunan sözləri seçin. İxtiyar, ixtiyar. İxtiyarım özümdə deyil, ixtiyar. Bu olur. Antonim, andonim olmur. Ahəstə, ahəstə olur. 60, 60, 60 olmur, bu da olmur. Axtarış, axtarış. Deməli, oldu 1, 3, 5. Fərasət olmur. Göstəriş oldu 7. Deməli, 1, 3, 5, 7 cavab olur A variantı. Burada isə deyir ki, məntiqi ardıcılığı tamamlayın. Örtük, atmaca, soyuducu. Ört nə et, örtük nə? Fiildən isim düzəlib. At sözündən, atmaq sözündən atmaca sözü.
feildən isim düzəlib. Soyutmaq sözündən də soyuducu düzəlib. Burada isə yemək xana. Yemək nə? Yemək xana hara? İsimdən isim düzəlib. Yaxşı necə? Yaxşılıq nə? Sifətdən isim düzəlib. Ud nə et? Udlaq nə? Udmaq sözündən udlaq ismi düzəlibdir. Deməli, cavab olur C variantı.